Herkese selamlıyorum değerli Fabelikçi dostlar. Bugün sizler için Fabelik'te mühteşem yenilik. Notebook çantasını təqdimatını etmək istəyirəm. Amma nəzərinizə çatdırıram ki, bu notebooku Fabelik'te herkes ala bilməz. Yalnız gümüş, VIP və daha yüksək VIP'ləri olan məsləhətçilər. Şirkət tərəfindən belə bizlərə təklif olunur ki, deməli biznes aksesuar bölməsindən xüsusi, eksklüziv hazırlanmış, üzərində Fabelik logosu olan bir neçə məhsul sifariş eləşdirə bilərik. Hansı ki, mən həmin məhsullardan almışam, sizlər üçün paylaşmışam. Amma ən gözəli, bax bu notebook çantasıdır, çox xoşuma gəldi, çox keyfiyyətlidir materialı, içərisində cibləri var, artıq notebookumu yerləşdirmişəm içərisinə. Üzərində Fabelik logosu var, hansı ki, hər bir biznes xanımı ehtiyacı olacağı belə bir çantadır. Və bax, belə bir tutacağı var. Bundan əlavə, baxın, belə bir tutacağı da var. Biz bunu çiynimizə asmaqla çox asanlıqla özümüzlə daşıya bilərik. Təbii ki, rəng seçimi də gözəldir. Dediyim kimi, hər bir xanım bunu bəyənəcək. Baxın, dəyərli Fabelik komandası, heç vaxt büyük məsləhətçi olmaqdan çəkinməyin. Bax, mən Fabelik şirkətinə qoşulan andan bura 105 katalı dövrüdür ki, VIP məsləhətçiyəm. Hər zaman şirkət VIP məsləhətçilərə xüsusi önəm verir, xüsusi aksiyalar qoyur və siz də 100 bal dəyərini sifariş eləşdirməklə 100 və daha yüksək şəxsi bal sifariş eləşdirməklə VIP məsləhətçi ola bilərsiniz, şirkətin üstünlüklərindən siz də yararlana bilərsiniz. Fabelik möhtəşəmdir. Bu möhtəşəmliyi yaşamaq üçün siz də Fabelik şirkətinə qoşulun, VIP məsləhətçi olun və bax belə bir gözəl əşyaları siz də əldə edin.